hörmətli izləyicilərin nəzərinə çatdırmaq istəyirəm ki, mən özüm də bu barədə ayrıca yazı yazmışam. Ötən həftə, həqiqətən də dünyada bütün ölkələr üçün demək olar ki, BMT həftəsi oldu. Hər il təqribən belə bir hadisə baş verir. BMT baş məclisinə dövlət başçıları toplaşırlar. İldə bir dəfə belə bir imkan olur ki, demək olar ki, əksər dövlətlərin başçıları toplaşırlar. Məsələn, bu ilki toplantıda 140 ölkənin, təsəvvür elədiniz, 140 ölkənin prezidenti, baş naziri və ya monarxı, indi bir çox ölkələrdə hələ monarxiya da var. Deməli, onlar gəlmişdilər New Yorka. Nə üçün istifadə edirlər bu BMT baş məclisinin meydançasını? Birincisi, bütün dünyanın media nəhəngləri oradadır. Kimin hansı mesajı varsa, gəlib o mesajını oradan verir. Bütün dünyaya, milyonlarla insana çatır o mesajlar. Baxın, bu saat dünyanın ən qaynar nöqtəsi haradır? Rusiya-Ukrayna savaşıdır. Rusiyanın, demək olar ki, prezidenti təcriddədir Putin. Heç yerə gedə bilmir. Ona görə də o gedə bilmir o meydançada, iştirak edə bilmir. Amma Zelenski necə gözəl istifadə elədi bu tribunada? Demək olar ki, bu BMT sammitində, belə deyək də buna, 140 ölkənin başçısı iştirak edirsə, bəli, bu bir həqiqətən də bir sammitdir. Bu nəhəng sammitdə ən məhsuldar görüşləri Zelenski keçirdi. Onlarla dövlət və hükumət başçıları ilə görüşlər keçirdi. Ukrayna üçün nə qədər böyük dəstək aldı. Ukraynanı gündəmə mərkəzinə qaytardı. Həm də elə bir vaxtda ki, yaxın şərqdə bilirsiniz ki, yeni müharibə alovlanıb. Bir az əvvəl dünyanın diqqəti yayılmışdı, demək, İsraillə Həmasın arasında olan savaşa, indi artıq İsraillə Hizbullahın arasında da de facto bir savaş gedir. Belə bir vaxtda Zelenski ona nail oldu ki, dünyanın diqqətini cəlb elədi yenidən Ukraynaya. Yaxud, demək ilə həmin o yaxın şərdəki konfliktlə bağlı. İsrailin baş naziri də oradadır. Demək, əks tərəfdən Fələstinin muxtariyyətinin deyək də prezidenti Mahmud Abbas da oradadır. 88 yaşı var. Amma sözünü demək üçün ora getməyə ehtiyac duyur. Yaxud, məsələn, İsrailin baş naziri. Bu saat hal-hazırda ona qarşı münasibət bir çox ölkələrin rəhbərləri tərəfindən o qədər də xoş deyil. Amma gedir orada sözünü deyir. Hətta əslində beynəlxalq təcrid vəziyyətində olan bizim qonşumuz İranın yeni seçilmiş prezidenti Məsud Pezeşkiyan çox məhsuldar istifadə elədi bu tribunadan. Orada mətbuat konferansı keçirdi, çıxışlar elədi. Ermənistanın baş naziri Paşinyan, Türkiyənin prezidenti Rəcəb Tayyib Ərdoğan, yəni bizim üçün regiona aid olan ölkələrdən mən misallar çəkirəm. Söhbət 140 ölkənin dövlət və hökumət başçılarının gedib orada öz milli gündəliklərini, yəni dövlətlərinin dərdi nədir, mövqeyi nədir, hansı məsələnin həllini necə istəyirlər. Bu barədə açıqlamalar verdiyi bir böyük bir hadisə idi və eyni zamanda iki tərəfli və çox tərəfli görüşlər üçün əla fürsət idi. Bilirsiniz, bir var dövlət başçısının başqa bir dövlət başçısı ilə görüşməsi üçün aylarla hazırlıq görülsün. Bir də var ki, sən orada bir həftənin ərzində onlarla dövlət və hökumət başçıları ilə görüş keçirmə şansına maliksən. Yəni, bir ildə görüləcək işi bir həftədə görmə imkanı var orada. Ona görə də bundan bu cür istifadə edə bilər. İlham Əliyev bu tribunadan könüllü imtina elədi. Və tək İlham Əliyev yox. Getməyənlər kimlər idi? Həmin Putin, həmin deməli o Lukashenko, İlham Əliyev özünü təcrid edən, dünya birliyindən təcrid edən dövlət başçıları getməmişdilər. Çinin də prezidenti getməmişdi. Beləliklə, deməli, artıq bu avtoritarizm milli maraqlarımıza bizim böyük bir zərbiyə çevrilir. Əvəzində İlham Əliyev həmin günlərdə nə elədi? Gəldi, özünün təyin elədiyi o saxta dünyada heç bir legitimliyi olmayan Milli Məclisin qarşısında ölkənin problemləri ilə bağlı çıxışını elədi. O Milli Məclisi özü şəxsən təyin edib. O Milli Məclisin hansı siyasi gücü var ki, İlham Əliyevin müraciətinin əsasında da hansısa qərarlar verə, nəyəsə təsir ola. Yaxşı, əgər İlham Əliyevin nədənsə narazılığı var, misal üçün təhlükəsizlikdən danışır. Bunu gedib o saxta, heç yerdə tanınmayan, hörməti olmayan, nüfuzu təsir olmayan Milli Məclisdə danışmaq yaxşı olar, yoxsa o BMT tribunasında danışmaq yaxşı olar. Bax, özünüz düşünün, sadə adamlar siz özünüz düşünün, fərqə baxın. Tutaq ki, şikayətlənirsən, belə, lap tutaq ki, sən haqlısan, Ermənistan sülhü pozur. Bunu bizə niyə deyirsən ki? Gedir orada deyir. Paşinyan gedir orada çıxır o BMT tribunasından deyir ki, mən istəyirəm COP29-a qədər
biz sülh sazişini imzalayaq və onun qarşısında çıxış eləyən yoxdur. Onun düz demədiyini, əslində Ermənistanın sülhə hazır olmadığını deyən də yoxdur. Yəni istəyirsən, hətta özünün arqumentlərinə güvənirsən, onu da gedib orada demək lazım idi. Yox, əgər o arqumentlər dünya tərəfindən qəbul edilmirsə, onda da bir zəhmət, deməli, arqumentli mövqeyləri ortaya qoymaq lazımdır. İstənilən başqa məsələ ilə bağlı. Həmin o saxta Milli Məclisin qarşısında ölkəyə xarici sərmayə cəlbindən danışır. Niyə edəcək o saxta deputatlar? Onlar gedib sərmayə gətirəcəklər Azərbaycana. Deyəcəklər ki, biz saxta seçildiyimizə görə Azərbaycana sərmayə gəlsin. Sərmayə dəvət eləmək istəyirsənsə də, ölkənin iqtisadiyyatını diversifikasiya eləmək istəyirsənsə də, sülhlə bağlı mövqeyini dünyaya çatdırmaq istəyirsənsə də, təhlükəsizlik qayğılarını da dünyaya çatdırmaq istəyirsənsə, sözün varsa orada gedib deməliydi. Burada yox. Ona görə də Azərbaycan hakimiyyəti böyük bir tribunadan imtina elədi. Niyə görə imtina elədi? Mənim cümanımca ona görə imtina elədi ki, iki əsas səbəb mən burada görürəm. Biri ondan ibarət idi ki, məhz İlham Əliyev də orada olacağı təqdirdə, Paşinyan da orada, bütün qərb liderləri də orada sülh sazişinin tezləşdirilməsi ilə bağlı təzyiq olacaqdır. Mən hesab edirəm ki, bu bir məsələ idi. İndi bilirsiniz ki, həmin o demək, BMT həftəsi çərçivəsində Blinkinin vasitəçiliyi ilə Azərbaycanla Ermənistanın xarici işlər nazirlərinin növbəti bir formal görüşü keçirildi. Düzdür, bir irəliləyiş olmadı. Amma bunun özü də bir irəliləyişdir, faktın özü ki, heç olmasa Amerikanın vasitəçiliyi ilə bu danışıqlar davam edir. Sülhə doğru biz gedirik. Tamamilə onu dağıtmaq heç kim üçün hələ mümkün olmuyor. Əgər İlham Əliyev özü də getsəydi ora, o zaman ya o da görüşlərə qatılmalı idi, növbəti bir görüşün keçirməli idi Paşinyanla. Sülhə bağlı yeni bir mövqə qoymalı idi ortalığa. Yaxud da sülhə qarşı olduğunu mövqeyini qoymalı idi ortalığa. Ona görə də bir səbəb budur. Amma mənim fikrimcə ən böyük səbəb odur ki, Azərbaycan hakimiyyəti fərqindədir. Şəxsən İlham Əliyev özü fərqindədir ki, o dünya mediasının qarşısına çıxan kimi ondan birinci soruşulacaq. Məsələ, siyasi məhbuslar mövzusu olacaq. Çünki bugün dünyada hər milyon nəfərinə 30 nəfər siyasi məhbusu olan ölkə 5 və ya 6. Bu 5 və ya 6 ən repressiv hakimiyyətdən birinə çevrilib Azərbaycan. Bugün Azərbaycan kimi mediası, ənənəvi mənada, sosial şəbəkələri qatmayaq ora, ənənəvi qaydada mediası məhv edilmiş, yəni azad sözlü televiziyası, qəzeti, saytı olmayan dövlətlərin sayı dünyada olduqca azdır, onun altındadır. Azərbaycan o artıq şqalaya düşüb. Bugün dünyada işgəncəni, korrupsiyanı, dövlət siyasəti eləyən dövlətlərin sayı barmaqla sayılacaq qədərdir. Və Azərbaycan hakimiyyəti o siyahıdadır. Ona görə də İlham Əliyev başa düşürdü ki, BMT-yə gedəcəyi təqdirdə orada minlərlə jurnalist akkreditasiyadan keçib, istənilən tədbirdə ona suallar vermək imkanı olacaqdır və o suallar Azərbaycandakı hakimiyyətin repressiyasını ifşa eləmiş olacaqdır. Onun necə cavab verməyindən asılı olmayaraq. Qoy o dansın, qoy o desin ki, Azərbaycanda ancaq biz cinayətkarları həbs edirik. Qoy o desin ki, Azərbaycanda hər kəsin sərbəst toplaşmaq azadlığı var. Axı, insanlar həqiqəti görür və insanlar həqiqətə inanır. Sən yalanın hansı güclə, hansı miqyasda tirajlayırsan tirajla. Amma həqiqətin lap asta səsi gəlsin. İnsanlar o asta səsinə gələn həqiqəti eşidirlər, ona inanırlar. Ona görə də İlham Əliyevin, BMT-nin bu tədbirində iştirakı dünya mediasının qarşısına çıxmağı ilə nəticələnəcəkdir. Dünya mediasının qarşısına çıxması isə Azərbaycandakı repressiv mühitin daha da ictimailəşməsinə gətirib çıxaracaqdır. İndi mən nəyin altını cızmaq istəyirəm? Baxın, əziz həmvətənlər, insan haqları demokratikləşmə ilə bağlı, saxta seçkilərlə bağlı Azərbaycan hakimiyyətinin həyata keçirdiyi bu qeyri-demokratik repressiv siyasət görün indi bizim dövlətin milli maraqlarını necə vurur? Bizim iqtisadiyyatımıza, dolanışımıza, rifahımıza necə zərbə vurur? Dövlətimizin imicini görün necə yerlə bir edir? Baxın, ilk baxışda bir çox sadəlöv insana elə gəlir ki, bir neçə yüz nəfər sözünü deyən adamı həbs ediblər, bunun mənim cibimə nə dəxli var, mənim süfrəmə nə dəxli var, mənim toyducuma nə dəxli var, mənim övladlarımın perspektivinə nə dəxli var? Xeyr, əziz həmvətənlər, yanılırsınız. Bugün o repressiyalar ölkəni sərmayədən məhrum eləyir. Texnoloji
imkanlardan məhrum eləyir, əlverişli kreditlərdən məhrum eləyir, ölkənin iqtisadiyyatının real zəmində yenidən qurulub diversifikasiyasından məhrum eləyir, ölkəni dostlardan, müttəfiqlərdən məhrum eləyir, ölkəni təcrid eləyir. Biz təcrid olunan dövlətlərin sırasına sıxılırıq. Biz məğlubların, uduzması labid olanların sırasına sıxılırıq bu səhv siyasətin nəticəsində. Başqa sözlə, həmin bax bu represiyalar təkcə yüzlərlə adamın haqqını əlindən almır. Təkcə yüzlərlə ailəyə əziyyət yaşatmır. Təkcə ölkənin müxalifəti üçün dözülməz şərait yaratmır. Həm də bax sizin hamınızın, bu ölkənin 10 milyonluq insanın perspektivlərinə, sabahkı gününə zərbədir. Bu ölkənin rifahına zərbədir. Bu ölkədəki qiymətlərin qalxmasına səbəbdir. İnflyasiyanın qalxmağına səbəbdir. Bu gün sabah qapımızı çalacaq növbəti devalvasiyanın səbəbidir. Çünki ölkənin iqtisadiyyatı bu gedişlə inkişaf eləyə bilməz. Bu gedişlə ölkədə real iqtisadiyyat qurula bilməz. Xarici sərmayə gələ bilməz. Ölkənin nüfuzu yarana bilməz. Bunların hamısı da nəticə itibarilə ölkənin yaşanmaz hala gəlib çıxması ilə nəticələnir. Ona görə də bu ölkədən hamı qaçmaq istəyir. Kim hara bacarırsa ora qaçmaq haqqında düşünür. Pulu olan da qaçmaq istəyir, pulu olmayan da qaçmaq istəyir. Avropaya getmək imkanı olan ora getməyə çalışır. Ora imkanı olmayan, hətta savaş halında olan Rusiyaya, Ukraynaya belə üst tutur. Tək ki, ölkədən qaçıb getsinlər. Amma bu çarədir mi, əziz həmvətənlər? Çarə deyil. Ona görə də biz fərqində olmalıyıq. Bəli, Azərbaycanın qeyri-demokratik idarə etməsi sadəcə demokratiya məsələsi deyil artıq. Bu həm də ölkədə İqtisadiyyatın perspektividir, rifahın perspektividir, sosial həyatın perspektividir, gələcək nəsillərin perspektividir və bugünkü repressiv idarə etmə ölkənin ayağında daşdır. Ölkəni inkişafdan saxlayan hərəkətdir, ölkəni imkanlardan saxlayan hərəkətdir. Bizim ordumuzun 4 il bundan qabaq məğlub elədiyi Ermənistan apardığı çeviş siyasətin nəticəsində iqtisadi inkişaf eləyir. Baxın oradakı rifaha, oradakı adam başına gəlirlərə, verilən uşaq puluna, müharibə iştirakçılarına verilən müavinətlərə. Bunların hamısı onun sayəsində baş verir ki, demokratikləşmə orada gedir. Bizim qalib ölkəmizi isə səhv siyasət nəticəsində geridə qalmış, təcrid olunan ölkə çevirirlər.